Mesela şartıyla tanış olaq. 32 nəfərlik bir qrupun 25% qızdır. Bu qrupa 8 qız daxil olarsa, qızlar qrupun neçə faizini təşkil edər? Birinci, hesablayaq görək, 32 nəfərlik qrupda neçə nəfər qız var? 32-nin 25%-ni hesablayaq. Vuraq 25-ə, bölək 100. Bərabər eləyəcək 8. Deməli, sinifdə 8 nəfər qız var imiş. İndi deyir, qrupa 8 qız da daxil olarsa. 8 nəfər var idi, 8 də daxil oldu, oldu 16 nəfər qız. Sinifimiz isə əvvəl 32 nəfər idi. 8 qız gələndən sonra bərabər oldu 40 nəfər. 40 nəfər. Deməli, sinifdə cəmisi 40 nəfər tələbə var. Onların da 16 nəfəri qızdır. İndi deyir ki, qrupun neçə faizini qızlar təşkil edir? Tapmalıyıq ki, 16 40-ın neçə faizdir? Tənasüb qurası olsa, 40 nəfər 100 faizdirsə, 16 nəfər x faizdir. Buradan da 40 x bərabərdir 1600-ə. X də bərabər edir 40%. Deməli, sinifin 40% qızlarla təşkil edir. Düzgün cavabımız oldu. B variantı 40%.